Sok götürmeyin hele. Çok çok götürmeyin. Haberledik işi. Ay da fosfat. Görürüm da kişi haberlerde deyirəm ki belə gedir onda kişi. Yo, fosfat onun yanında çəkməyin də. Fosfat oldu bu. Tamam şanslı da bir təkrir. Xəbər. Harda deyir Fatimə? Geldiler, başlayın, geldiler. Ya gelsinler de. Tez gelin, tez gelin. Çekilin. Çekilin, çekilin, gel. Hal-hazırda hanımlar, siyasi məhbuslara azadlıq, Niyaməddin bəyə azadlıq şüarı ilə etiraz miting aksiyası keçirirlər. Prokurorluğun yanında. Siyasi məhbuslara azadlıq, başda Niyaməddin əzad olur. Valla siz siyasi məhbuslara azadlıq tələb edirik. Siyasi məhbuslara azadlıq. Deyim ki, bu günlərin prokurorluğun peşə bayramıdır və xanımlar siyasi məhbuslara azadlıq, Niyaməddin Əhmədova azadlıq tələbi ilə prokurorluğun yanında. Stefan ver, rədd ol! Ya siyasi məhbuslara azadlıq, ya da Stefan ver! Bağlayın.
lazımdır. Xanımlar siyasi məhbuslara azadlıq şüarı ilə etiraz aksiyası keçirirdilər və bugün qeyd edeyim ki, prokurorluğun qarşısında etiraz aksiyası etməyə cəhd etdilər və qeyd edim ki, bugün prokurorluğun da peşə bayramıdır. Aksiya edən hər kəs saxlanılıdır. Bir daha qeyd edirəm ki, aksiya edən xanımlar cəhbəşi xanımlar idi. Və demək olar ki, hamısı saxlanıldı. Prokurorluğun qarşısında etiraz aksiyası keçirmək istəyirdilər. Bugün prokurorluğun da peşə bayramıdır. Yəni burada getirdiğin yolu siz burada gördünüz. Mətbuata əlavə məlumat verilədi. Yaxın daxilinəm, çox arasından daxiliyəm. Bəs necə müdaxilədir? Mən tamamdayam, sual verirəm. Polis cavab verməli deyil, vətəndaşlar aparır. Ya əmr verəndə konkret yer deyiblər, yoxsa təsadüfə gedirsiniz? Təsadüfə gedirsiniz. Əzamin Salayeva azadlıq tələb eləmişəm. Niyamətin Əhmədoğuz azadlıq tələb eləmişəm. Ona görə saxlanları 9-cu polis bölməsinə gətirirlər. Aparırlar. Gördüyünüz kimi bütün saxlananlar hamısı 9-cu polis bölməsinə aparırlar. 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 Facebook'da canlı veririm, götürə bilərsən. Təxmini 10-a yaxın xanım gəlmişdi. Bir daha qeyd edirəm ki, onlar prokurorluğun qarşısında etiraz eləmək istəyirdilər. Və hər biri saxlanıldı. Ondan çox olardı da, yəni saxlanıldı. Hə, 15, hə. Xanım canlı mı, sənə yaxınlaşır? Xanımları, xalacı. Xanım, yaxınlaşır. Bəli, bəli, bəli. Bir dəqiq. Yox, borçlam. Bəli, bəli, siz yaxınlaşır. Qadın polisləri çağırır. Ha, heç nə. Gördüyünüz kimi 9-cu polis bölməsinin qarşısında hərəkətsiz qalıb, onun çox postmatlıq maşını. Yol gedən yerdə döyüblər məni, bir dənə manyak. Maşa. Sən hələ çərdə izahat yazdım. Polisdən olub, işçiləri əraziyə cəlb olunub və prokurorluq qarşısında böyük sağlamlar. Və mən ekspert idi, kağız vermədi heç açılmağa başlayır. Yol verin. Mənə ekspert idi. Gördüyünüz kimi. Evə gəlim, evdə baxaram mən.
İlham Əliyevin hepsinin İlham Əliyevin polislər azaddır. Ziyafətdən azaddır. Quldur rejimi istifa. Quldur rejimi istifa. Gördüyünüz kimi hazırda polis olarak ilə bu ayda 10 gün içəri qanunlama planlaması 95 gün içəri 95 gün içəri gəlir. Yol gedən yerdə döyülmüşəm, inanırsın? Bu ölkədə hər şeyə inanıram, narahat olmayıb durdum ora. O bizim piyansko, yol veriyor, yol veriyor, muxtu keçdim, az elə bilər. Allah köməyiniz olsun. 25-95-11 Bugün Azərbaycan Xalq Cəmiyyəti Partiyasından 20-yə yaxın təxminən xanımlar siyasi məhbuslara azadlıq deyərək prokurorluğun yanında, qarşısında etiraz aktı keçirmək istədilər. Niyaməddin bəyə azadlıq. Hal-hazırda bilirsiniz ki, terrorda ittiham olunur. Prokuror 15 il iş istəyibdir. Bir gəncin ömründən 15 ilini oğurlamaq nə deməkdir? Buna görə də xanımlar etiraz aktı keçirməyə cəhd elədilər. Bir daha qeyd edim ki, bugün prokurorluğun da peşə bayramıdır. Və ərazidə xeyli sayda görürsünüz ki, polis əməkdaşları var. Və hal-hazırda saxlanılanlar 9-cu polis bölməsinə gətirilir. Tək-tək geçmirin də orada. O polis əməkdaşı deyil, xanım deyil, gələk işin başında özüm olum. Ən qəddarı deyəsən o idi. Qaça-qaça gəldi, gələk həmişə özüm olum. Yəni, sənin arıq var yalnız, deyiləm. Nəsə düz getməyib xanım, ona görə deyir ki, gələk özüm olaydım. Bax belə, həbsxanada hal-hazırda günahsız olan nə qədər siyasi məhbuslar var. Hər kəs bilir ki, hakimiyyət tərəfindən şərlənərək həbs olunubdur. Həbsxanada işgəncələrə məruz qalırlar, depresiyaya məruz qalırlar və bu xanımlar onların azadlığı üçün etiraz aktı keçirməyə cəhd elədilər və hal-hazırda 9-cu polis bölməsində saxlanırlar. Və bölməyə necə aparıldı, mən çəkdiyimi və gördüyümü deyəcəm, əlləri arxaya vurularaq və bu şiddətdir, zorakılıqdır. Və bu formada aparılır, amma onlar əslində günahsız insanların azadlığını tələb edirlər və bu cür zorakılıq göstərilməsi məncə düzgün deyil və Azərbaycanda söz azadlığı olmalıdır və bu onu göstərir ki, bir daha Azərbaycanda söz azadlığı yoxdur və söz azadlığını bax bu cür sistem polislə idarə olunduğuna görə, bu sistem polislə idarə olunduğuna görə bax polislə də bu cür susturmağa çalışırlar, insanların səsini boğmağa çalışırlar. Ölkə birbaşa olaraq polis nəzarətindədir və polis zorakılıq göstərir. Biraz arxaya çəkilin. Biraz arxaya çəkilin. Niyaməddin Əhmədova azadlıq! Niyaməddin Əhmədova azadlıq! Əncabinə azadlıq! Tələmi, xanımları, günahsız tələmi. Sən demək bunlar bilmək tələmək lazım deyil. Yox, bilirlər, niyə bilmirlər? O da əməl eləmirlər. Eləyirlər, niyə eləm, çox gözəl əməl eləyirlər. Düzdürsəm, bu kadrarda. 34-42-22, şəxsiyyət müqətlər, qısa qay çox qay. Güzəllidir.
Ali. Ali. Postların üzerine film atalım. Ehtiyac yok. Daha da kalmadı. Size sağ olun. Teşekkür ederim. Az önce itiraz eden Cəfəşir xanımlar 9-cu polis bölməsində saxlanılıbdı. Adaşım var imiş işte. İndi həmən xanımlar aparılır, amma hara aparılır bilmirəm. Zəhmət olsa polisin işi müdaxilə eləməyiz. Bəzəni qıraqdan zəhmət olmasa çəkilişini qıraqdan aparır. Siz mənə müdaxilə eləyirsiniz və müşahidə edirsiniz mənim işimi. Sizin nə işiniz? İtalya ilə balı mənim işimi. Sizin nə işiniz? İdarə rəisindən polis var. Başqa bir idarə deyil. Tutmadı mı vardadsa adam oradan çıxır, qaçmayın. Niyə? Oo. Oradan da çıxan var, Allah. Apaçdı. Ya mən icazə alıram səndən. Hazırda. Bir anda, bir anda tek oyna. Darkma. Ya, sınıf eliyorsan, ses kırar var. Oyuna bakınma bak. Ses kırar. Allah. Ezli eliyorsan, hara gitsin? Hayca, hal-hazırda demək 9-cu bölmənin həm arxa qapısından, həm ön qapısından az öncə siyasi məhbuslara azadlıq, Niyamədin Əhmədova azadlıq, Əlizami Səbəyevə azadlıq tələb edən cəfəşir xanımlar saxlanılıb qanunsuz olaraq. Polis tərəfindən onlar saxlanılan zaman zorakılığa məruz qaldılar. Bu həm çəkilişlərimizdə var, həm eyni zamanda biz bunun şahidi də olduq. Həmən xanımlar hal-hazırda 9-cu bölmədə idilər və buradan aparılırlar.
Perfini Hanım. Hazırda saxlanılanlar 9-cu polis bölməsindən aparıldı. Amma hara aparıldı, hələ heç bir məlumat verilməyibdi.
Hal-hazırda 9-cu polis bölməsinin qarşısında mülki geyimli və polis geyimli polis əməkdaşları var. Saxlanılardan bir qismi aparılıbdır, amma digər qismi şəhərdədir. Bölmənin arxa və ön qapısından aparılır. Hiç çəkmə imkanımız çox az olsun. Bir daha məlumat verirəm ki, bu günləri Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalları, xanımlar, siyasi məhbusları azadlıq, Əli Cəlamin Salayev, Niyaməddin Sayev, Niyaməddin bəyə azadlıq şüarı ilə etiraz aksiyası keçirmək istəyirdilər. Və onlar etiraz aksiyası zamanı polis tərəfindən müdaxilə olundu çox köbut şəkildə. Müdaxilə olunduqdan sonra zorakçılıq göstərildi. Çəkilişlərdə də var, mən bunun şahidi də oldum. Onlar çox köbut şəkildə postpatrul maşınına əyləşdirilərək ərazidən uzaqlaşdırılıb 9-cu polis bölməsinə gətirildi. Hal-hazırda 9-cu polis bölməsindədirlər. Bir qismi aparılıb, digər qismi isə içəridədir. Kameranı uzaqlaşdıra bilmirəm. Hal-hazırda digər xanımları aparırlar. Bir qisim saxlandıqdan sonra bir qisim buraxılır, amma postpatrul maşınla, bir daha deyirəm, postpatrul maşınla buraxılır deyəndə biraz yanlış işlətdim cümləni. Yəni, ərazidən 9-cu bölmədən aparılır, amma hara aparılır, o haqda polislər məlumat vermirlər. Və onu qeyd edeyim ki, polislər xanımları nəzərə alsaq ki, aksiyanı təşkil edən, siyasi məhbusları azadlıq tələb edən əksəriyyət xanımlar idi nəzərə alsaq və o xanımlar çox köbut şəkildə prokurorluğun qarşısından uzaqlaşdırıldı. Qolları arxaya burularaq, boyunları polis onların boyunlarını önə əyərək ərazidən uzaqlaşdırdı. Kim bende o? Hadi yukarı bak. Nasıl geldin?